by the same. Donald Trump Koreya müharibəsi zamanı ölən Amerika hərbiçilərinin meyitlərinin qalıqlarının ölkəsinə göndərilməsi ilə bağlı verdiyi sözə əməl etdiyinə və məktubuna görə Kim Çin İnə təşəkkür edib. Mən sizinlə yeni görüşü səbirsizliklə gözləyirəm. Qeyd edək ki, avqustun 2-sində Amerikanın hərbi hava qüvvələrinə məxsus nəqliyyat təyyarəsi Koreya müharibəsində həlak olmuş 55 hərbçinin meyidinin qalıqlarını Havay adasındakı Xikam aviabazasına gətirib. Hərbçilərin meyidlərinin Amerika tərəfinə verilməsi ilə bağlı razılaşma Donald Trump'la Kim Çin İn arasında Singapurda keçirilən görüşdə əldə edilib. Cənubi Koreya və Havayda isə Koreya müharibəsi zamanı həlak olmuş Amerika əsgərlərinin qalıqlarının vətənlərinə qaytarılması mərasimi keçirilib. Amerikanın müdafiə rəsmiləri Şimali Koreyanın əsgərlərinin kimliyinin müəyyən edilməsi üçün heç bir məlumat vermədiyini bildirib. Rəsmilər Pxenyanın 55 qutu ilə yalnız bir birka yolladığını deyir. Bundan əlavə, Amerikanın tibbi ekspertizasına yardım edəcək heç bir məlumat yoxdur. Koreya müharibəsində Cənubi Koreya tərəfindən BMT-nin 17 üzvü döyüşüb. Müharibə zamanı 7700-ə yaxın Amerika əskəri itkin düşüb. 5300 əskərin qalıqlarının hələ də Şimali Koreyada qaldığına inanılır.